Giden biz o şairlerin hamısının şiirlerini saldıq ve razılaşdıq da ki, bak, axı onun qəlbində bir sevgi var, bir istek var öndərimizə karşı. Ona göre bu kitab çok benim için əhəmiyyət kəsb edir. İndi bu kitabımız Mirzə Fətəli Axundov adına elektron versiyası da yüklənibdir. Oradan da oxuya bilər kimdə kitab yoxdursa ve kitabın özünü de təqdim eləmişik. Mirzə Fətəli Axundov adına Dövlət Kitabxanasına. Yəni hər bu münasibətlə də hər kəsi təbrik edirəm. İstəyirəm Nigar xanıma söz verməmişdən əvvəl Rauf müəllim bir neçə kəlmə desin kitabımız haqqında. Kitabın çap olması münasibetiyle her birinizi bir daha təbrik edirəm. Bu kitabın redaktor kimi her bir şiirə diqqətlə qulaq asmışam, baxmışam, çalışmışam ki her bir şairin bu dəsti xəttinə toxunmadan müəyyən o artıq hissələri çapmadan ki gələcək nəsli ərmək olsun. Bir daha sizə təbrik edirəm və növbətimiz kitabı da inşallah bu yaxınlarda işinizi görəcək. Onu elə İbra gələrkən axırıncı sizlər nömrəsini çıxartdım və onu təqdim edəyəkən baxarsınız. Və burada Cavanı xanıma elə dönəm sıradan gəlində elə bir baxdım, mədən də şiir həsr edədim. Misal demirsəniz, onu da deyərdim. Buyurun. Kim deyir ki, Qaraqistan, məclislərin bəzəyirsən, dadlı şəkər şişmişlərin, yaraşıqlı özəysən. Danışanda gürtə gülür bal ətrində dodağından. Dil açanda aləm gülür, nur tökülür yanağından. Ata yurdun borsalını göz çəmənli dağlarından. Doymaq olmur bor bəhrəli ətrli meyvə ağından. Məhsəti şair məclisi könülləri fətihləyir. Rahat hər an gözəlləriz. Gözəllərə sağlam şəhz ömür diləyir. Hər birinizə sağlam ömür dostumla geldim, Zamiq Vaqifoğlu. Buyursun Zamiq Bey'le. Bu bir balaçonun hakkında memnun edeyim. Azəbəddir ayında yaşayır. Bir kanma söz verək sonra Zamiq. Azəbəddir ayında yaşayır. Onun atası da məşhur şair olubdu. Vaqif Kəhlisli. Bəlkə də siz onun adını... İçin də bunun şiirini oxudu bizim Cəbrail. Bizə de. Burası sözümü deyim, axıdım. Vaqif Kəhlisli'nin vaxtı ilə özgə dilə şönən deyiləm, ana dilim, bax o şiiri, vaxtilə o şiiri bizim klasik şairlərimiz öz adlarına çıxırlar. Amma o, həmən o əli yazmanı vaxtilə Vaqif müəllim gətirib, Əli Baba Məhəmmədova verir və onu oxuyub, sonradan bilirlər ki, bu şiir həmən Vaqif dünyasının dəyişəndən sonra qovunu sağ olsun, o videonu attı mən. Bu şiirin açıqlamasını. Əgər istəsəniz o şiiri söyləyən, onu söz verir, yazıyorsunuz. Qonağınıza da, qonağınıza sizin yerinizdir. Buyurun, zaman mənim, o bir tərəfə. Bu şiir keçən dəfə bizim Cəbrail Kəhlisli çox güzel şiiri, çox da gözəl, anlayacağım oyunu. Mən də çox məmnun oldum ki, bu günlərim gəldim, bunları istəyirəm. Düzdür, mən də atamdan işlə gedim, mən də yazıram, amma atam əlbətəndə bir haqqında elə bir şey yazıb ki, o başqa ölkələrdə, Türkiyədə, İranda və Almanyada da belə səslənir. O bizi o ruhda büyüdü, biz də vətənpərvər büyümüşük, bizim genimizdə vətən sevmək, insanları sevmək, sözə, böyülə, kiçiyə, bayramımıza, hürmətimiz də genişdir. Onu da istirazən bu şey deyərdim. Buyurun. Aylar ötür, il dəyişir. Gedən geri dönən deyil, Laçın könlüm pərvaz edir səmasından inən deyil. Bir dağam ki göydə başım, çox qədimdir mənim yaşım, alınlansa bircə daşım, milyon ildə sönən deyil. Azərbaycan mənim ilim, Azərbaycan mənim dilim, doğransa da bilim bilim, başqa ilə sönən deyil. Həm arazam, həm də kürəm, axıb xəzərə tökürləm, dilim ölsə mən də öləm, ana dilim öləm deyil, ana dilim öləm deyil. Bunu çox şeyləri var ki, ulan dillən dillər əzbərdir. Vaqif Kəhlisli şeiridir bu.
özü yoxdur həyatda. Allah sizə ömür versin. Çox şadam ki, siz bugün bizim məclisdəsiniz. Təşəkkür edirəm. Bu şeir keçən dəfə bizim Cəbrayıl burada səsləndirdi. Çox sevə-sevə də dinlədik hamımız. Alqışladıq. Ona rəhmət dilədik. Var olun deyirəm. Və indi buyursun bizim gözəllər gözəliyə. Səudiyyə Ərəbistanda. Azərbaycanı təmsil edən şairimiz, həkimimiz və bu məclis bu gözəl xanımlar şərəfindədir. Nigar xanım və Aida xanım şərəfindən. Bizim Məsəti Şairlər Məclisinin Səudiyyə Ərəbistanda təmsilçimiz Nigar Xəlilova. Gəlin alqışlayalım. Birinci, çox şadam ki, sizlə görüşdüm. Çünki sizi hamınızı, yəni ki, birinci dəfə görürəm. Ona görə siz də yəni ki, mənə görəm. Ona görə çox şadam, hamınız. Mən xoş gəlmişəm də siz də mənim üçün xoş gəlmişsiniz hamınız. Sonra özümdən biraz danışım, özümü təqdim edeyim. Yəni, mən həm həkimən, həm yazıcı, şair. Çoxdan zorluyum. Yəni, 2002-ci ildən mən buradan Azərbaycana getmişəm və demək olar ki, 22 ilə yaxın Saudi Arabistanlıyam və bu ölkədə demək olar ki, bəli, Azərbaycanı təmsil edir. Doğrudan bizə çox diqqət getirirlər, çünki orada yəni, ənənələr yoxdur Saudi Arabistanda. Saudi Arabistanı çox qeyri-adi bir ölkədir. Mən bilirəm ki, Azərbaycan bu saat gəlirlər başqa ölkələrdə, məsələn, Yemenlən, Suriya, Suriyada. Amma bunlar tam başqası. Yəni, Səudiyyə Ərəbistanda olan ərəblər başqa cür, özlərinə çox hörmət edən, hər şey fikir verən, belə insanlardır. Yəni, onlar burada gələndə çox özlərinə verir. Ona görə, yəni, tam başqa adamlardır da, əvvəl Azərbaycanlı çox da gözəl dərkədə tanımırdılar. Amma bizim həkimlərimiz məndən qabaq da artıq Azərbaycanda idilər. Bəlkə indi həkim kimi çalışırlar, yazıç kimi ölkəmizi təmsil edirlər. Ona görə Azərbaycanı kəni çox gözəl tanımadılar. Amma mən gedəndən, var gücümdən çalışıram. Mənim ən birinci mənim məsələm, mənim mən məsuliyyətim odur ki, mən öz ölkəmi gözəl təmsil edirəm.